xoş gördük hər birinizi. Bilirəm ki, çoxlarınız WhatsApp Plus'un 8 versiyasından narazılıq edirsiniz və bununla bağlı mənə çoxlu suallar gəlir, yükləyə bilməyənlər var. Yüklədikdən sonra bir çox özəllikləri həmin versiyada tapmayanlar var, mesaj gəlmir deyənlər var. Yəni, WhatsApp'ın 8 versiyasında çoxlu problemlər yarandı, çoxu şikayətlənir və yeni bir link axtarışındaydım. Qarşıma WhatsApp Aero çıxdı. Bu yaxınlarda izləyicilərdən biri də yazmışdı ki, bununla bağlı video çəkin. Düşündüm ki, bununla bağlı sizə video hazırlayım. Videodan əvvəl özüm WhatsApp'ı yüklədim və baxdım özəlliklərinə. Gördüm ki, çox gözəldir, çox xoşuma gəldi. Yəni, əvvəlki özəllikləri var demək olar ki, hamısı. İndi sizinlə birlikdə həmin WhatsApp'ı yükləyəcəm. Məndə Yo WhatsApp'dır, yəni əvvəlki köhnə WhatsApp'dır, 8 versiyası. İndi yeni bir link verəcəm sizə. Linki videomda açıqlamalar bölməsində qeyd edəcəm. Bu gördüyünüz linki yükləyirsiniz. Mən indi bu linki yükləyəcəm. İndir edirik. Proqramımız telefonumuza yüklənir. Bu, burada yüklənsin. Dostlar, bir şey də sizin nəzərinizə çatdırmaq istəyirəm ki, mən deyirəm ki, linki açıqlamalar bölməsində verirəm. Və yorumlarda da hər dəfə qeyd etməyimə baxmayaraq link soruşursunuz və biraz çobudcasına deyirsiniz ki, bəs link hanı, linki ver də və s. belə çobudca suallar verirsiniz. Linki videonu dayandırım. Linki burada, bu WhatsApp'ın adı yazılan yerdə, bura aşağıya gəlirsiniz. Link burada olur, dostlar. Baxın, linklərin hamısını burada veririk. Burada əlaqə üçün Instagramı da verirəm, e-mail də verirəm. Yəni, nə sualınız olsa yaza bilərsiniz. Ona baxmayaraq, yenə də yorumlarda da qeyd edirəm. Yenə də lazım olanda, yenə də sizə linki verəcəm. Amma istədim sizə başa salım ki, link orada olur həmişə. Yəni, təkcə məndə yox, digər videolara da baxanda link orada olur. Gördüyünüz kimi WhatsApp-ımız yükləndi. WhatsApp-ı yükləməzdən əvvəl digər Yo WhatsApp-ı mən silirəm, çünki ikisini bir yerdə istifadə edə bilmədim. WhatsApp-ı quraşdırırıq, buradan yenidən yükləyə edirik. Dostlar, mütləq şəkildə ayarlardan bilinməyən kaynaqları aktiv eləməlisiniz ki, Google-dan yüklədiyiniz hər hansısa bir proqram telefonunuza yüklənsin. Bəli, WhatsApp-ımız yükləndi artıq. Buradan izin ver edirik və qəbul et və davam et edirik. Bəli, mən artıq qeydiyyatdan keçdim. Adımı da yazıram. Və WhatsApp-ımız başlayır. Buradan sonra edirik və təşəkkürlər edirik. Gördüyünüz kimi yeni bir WhatsApp-dır. Burada biraz fərqlidir ayarlar. İndi hamısını sizə başa salacağım. WhatsApp-ı ilk yüklədiyinizdə sizdən belə bir ekran çıxacaq qarşınıza. Buradan kontaktlara icazə verməyiniz üçün sizi ayarlara göndərir. Ayarlara gedirik və buradan izinlərə giririk. Kameranı, kişilər, konum, mikrofon hamısını aktiv edirik. Kontaktlara daxil olmaq üçün dostlar buradan plus işarəsini seçib, birinci burada yenə plus işarəsi var, bunu seçirik. Burada da kontaktlarımız. Əgər kontaktdan yox, başqa bir nömrə əlavə etmək istəyiriksə, üzərinə basılı saxlayırıq və nömrəni yazaraq buradan elə həmin o şəxslə yazışa bilərsiniz. Buradan kontaktlara daxil oluruq. Gördüyünüz kimi belə bir ekran gəldi. İzin versək də yenə də belə bir ekran gəldi. Buradan 3 düyməni vuraraq yenilə edirik və şəxsləri göstərəcəyindi. Gördüyünüz kimi şəxslər görsəndi. Dostlar, WhatsApp-ımız necə işləyir? İndi sizə başa salacağım. Əvvəlcə birinə mesaj yazaq. Şəkildə yazdıqdan sonra çıxırıq. Bunu sizə göstərmək məqsədi ilə yazdım. Dostlar, bu WhatsApp-da bir özəllik var ki, yazışdığınız şəxsi gizləyə bilirsiniz. Yəni, məsələn, mən bu şəxslə yazışdım, sonra gizləmək istəyirəm. Burada üzərinə basılı saxlayıram. Yuxarıda 3 nöqtə var, ona vururam. Buradan söhbəti gizlə edirik. Və buradan bizdən kilidi seçirik. Məsələn, desəm, pin, parmaq izi seçə bilərsiniz. Mən parmaq izi seçirəm. Və həmin şəxsi gizləyəcəm. Bir daha daxil olduq ora, barmaq izimizi vururuq
və həmin şəxs gizləndi, gördüyünüz kimi yoxdur. Həmin şəxsi necə tapırıq? Buradan WhatsApp yazısının üzərinə vururuq. Yenə barmaq izin soruşur, barmaq izin onaylayırıq. Və gördüyünüz kimi həmin şəxs buradadır. Həmin şəxsdən olan yazışmanızı səssiz ala bilərsiniz, bildirimləri səssiz ala bilərsiniz, bildirim səsini dəyişə bilərsiniz və s. özəlliklər var. Bunu necə geri qaytara bilərsiniz? Yenidən üzərinə basılı saxlayırıq. Burada bu göz işarəsi var, buna vururuq. Həmin şəxs barmaq izi ilə onayladıqdan sonra görünür olur. Gördüyünüz kimi artıq gəldi, düşdü. Burada yumru bir işarə var. Bu nə deməkdir? Bu da axtarış edir. Məsələn, təkcə bu şəxslə yox, başqa şəxslərlə də çoxlu yazışmam olanda burada hər hansısa bir sözü yazıram. Məsələn, indi ancaq bu iki söz yazmışam. Ona görə bunu tapır. Yəni, başqa nə qədər yazı varsa onları tapa bilər. Bu özəllik də məncə bir yenilikdir. WhatsApp-ın öz ayarlarına necə daxil oluruq? Buradan 3 nöqtə ilə də gedə bilərik. Ayrı-ayrıcılıqları var. Buradan plus işarəsinə daxil olaraq, buradan ən axırıncı silgi işarəsinə oxşuyur, səhvləmirəmsə. Bu işarəyə də daxil olaraq, yəni ikisi də eyni yerə gəlir. Bura gəlirik. Bu WhatsApp-ın öz ayarlarıdır. Buradan ayarları dəyişə bilərsiniz. Temaya daxil oluruq. Tema indir edir və tema yükləyə bilərsiniz. Buradan istədiyiniz temaları. Mən indi tema yükləyib vaxtınızı aparmaq istəmirəm. Gizlilik var. Gizlilikdə son görülməyi dondur var. Sonra burada durumları gördüyünü gizlə var. Yeni bir özəllik gəlibdir. Əvvəlki versiya, 8 versiyada da var idi bu. Hekayələrin silinməsini əngəllə. Yəni, kimlərsə hekayəyə şəkil qoyur və yaxud da video qoyur, onu sildikdən sonra belə bizdə o görsənəcək. Yuxarıda nida işarəsi düşür, amma görsənir həmin video. Yəni, bilinir ki, bu silinmişdi, amma bizdə görsənir. Mesajların silinməsini əngəllə. Yəni, həmin şəxs mesajı silsə belə o mesaj bizdə görsənəcək. Burada cavabladıqdan sonra mavi tik göstər, bu heç bu bütün WhatsApp-larda var. Buradan kişiləri, qrupları və s. tək-təkdə ayarları düzəldə bilərsiniz. Gizliliyi ayarlarını yəni. Buradan genələ daxil oluruq, modlara daxil oluruq, uyğulama dili buradadır. Dili dəyişə bilərsiniz, Türk, Azərbaycan və s. Buradan hər zaman çevrimiçi qal, yəni bunu aktiv etdikdə biz hər zaman onlayn göstərəcəyik. Bunu başqa nə özəlliklər var, tez-tez keçim, yəni özünüz də sonra araşdıra bilərsiniz. Bunlar hamısı renglər, stillər, hamısı WhatsApp-ınca özünüz istədiyiniz rəngdə, istədiyiniz formada etməyiniz üçündür. Burada yuxarıda adımı göstər var, bunu aktiv eləyək, durumumu gizlə var, bunu eləməyək. Burada keçən zaman var, yəni neçə, həmin danışıqdan nə qədər zaman keçibdir, onu aktiv eləyə bilərsiniz. Bir də burada əvvəlki versiyalarda bəzilərində yox idi. Məsələn, şəxslər onlayn olduqda bildiriş gəlirdi bizə. O bəzi 8 versiyasında yox idi, amma bunda var. Bunu aktiv etməməliyik, çünki aktiv etsək devrə dışı olacaq. Bu belə qalmalıdır ki, bizə bildiriş gəlsin həmin şəxs onlayn olanda. Burada bir çox başqa özəlliklər də var. Özünüz sonra buna tək-tək baxa bilərsiniz. Mən əsas olanları göstərirəm. Burada digər modlar var. Bura daxil oluruq. Burada birinci gördüyünüz rahatsız etmə modu var. Bu, əvvəlki 8 versiyasının çoxunda var idi. Yuxarıda uçuş təyyarə işarəsi var idi. O nə deməkdir? Yəni, internetiniz aktiv olsa belə, WhatsApp-da siz aktiv olmursunuz. Kimlərsə sizə yazırsa, siz WhatsApp-da aktiv olmursunuz. Bunu gün, saat və yaxud da həftə ilə qoya bilərsiniz. Bağlantıyı kəs edərək WhatsApp-la bağlantınızı kəsirsiniz. Burada şəkil paylaşma limiti var. Məsələn, 10 dənədən fazla paylaşa bilməyəcəksiniz bunu aktiv edəndə, amma aktivliyi qaldırıram ki, paylaşa biləm. Və s. burada özəlliklər çoxdur, yəni. Buradan parola var. Parolaya daxil olaraq WhatsApp-ınıza parol qoya bilərsiniz. Məsələn, WhatsApp-ı kilitlə var. Buradan parmaq izi və s. belə kilitləri seçə bilərsiniz özünüz. Mən indi parol qoymayacağım. Yəni, gördüyünüz kimi özəlliklər çoxdur. Hələ ki, məndən bu qədərdir, dostlar. Nəsə sualınız olsa, yorumlarda yaza bilərsiniz. Videomu da bəyənsəniz, bəyənməyi unutmayın. Sağ olun, hələlik.